ən çox uşaqlı ana, 44 övladı olan və Mama Uqanda kimi tanınan Mariam Nabatanziba biriyidir. 41 yaşlı qadın 44 dəfə ana olub. 12 yaşında ikən ailəsi tərəfindən pul qarşılığında özündən yaşca böyük kişiyə satılıb. Mariam onun 5-ci arvadı olub. 13 yaşında ilk dəfə uşaq dünyaya gətirib. Daha sonra dəfələrlə 200, 400, 500 övladları olub. Bu qədər uşaq dünyaya gətirmək çox nadir hadisə olduğu üçün Mariam həkimə müraciət edib və yumurtalıqlarının normadan böyük olduğu məlum olub. Həkimlər hamiləliyin qarşısını alan vasitələrin onun sağlamlığına mənfi təsir edə biləcəyini deyib. Həmçinin onun dünyaya daha bir uşaq gətirməyinin sağlamlığı üçün təhlükə yaradacağını bildirib.